Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyulun 11'i saat 16:00 radelerinde Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Gorus rayonunun Dığ Yaşayış Məntəqəsi istiqamətində yerleşen mövqelerinden Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəyüz mövqelerini atıcı silahlardan ateşə tutub. Axşam az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ateş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Abdullayev Hüseyin Arif oğlu yaralanıb. Yaralı hərbi qulluqçumuz dərhal hərbi tibb müəssisəsinə təxliyə edilib. Həyatı üçün təhlükə yoxdur. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülür.